Balın müalicəvi xüsusiyyətləri. Arı müxtəlif növ çiçəklərdən və meyvələrdən şirə toplayır və mum hüceyrələrində saxladığı balı bədənində formalaşdırır. İnsanlar yalnız 2 əsr əvvəl balın arının qarnından gəldiyi qənaətinə vardılar. Ancaq bu fakt 1400 il əvvəl Qurandakı bu ayədə yazılmışdı. O arıların qarınlarından tərkibində insanlar üçün şəfa olan müxtəlif rəngli bal çıxır. Nəhl surəsi 69-cu ayə. İndi biz balın müalicəvi və yumuşaq antiseptik xüsusiyyətinin olduğundan xəbərdarıq. Ruslar 2-ci dünya müharibəsində baldan yaraları örtmək üçün istifadə edirdilər. Beləcə yara nəm qalırdı və çox az yara izi buraxırdı. Balın qatılığına görə yarada göbələk və ya bakteriya yaranmırdı. Hansısa bitkiyə qarşı allergiyası olan bir insana həmin bitkidən alınmış bal verilsə, beləcə həmin insanda allergiyaya qarşı müqavimət yaranır. Bal fruktoza və K vitamini ilə zəngindir. Xülasə, bal, onun yaranması və xüsusiyyətləri ilə bağlı məlumat insanlar tərəfindən kəşf edilməzdən çox uzun müddət əvvəl Quranda Allah Təala tərəfindən bildirilmişdi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.